Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində tam mərkəzdə, tam hazır yaşayışlı binada 2 otaqlı əla təmirli bir mənzil çəkib təqdim edirik. Görürsünüz, binamızda tam yaşayış var. Su, qaz, işıq müftəhi bir şəkildə istifadə olunur. Mənzilimizin əsas seyf qapısıdır. Deməli, mənzilə daxil oluruq. Nəzərinizə çatdırın, mənzilimizin ümumi sahəsi 55 kvadratdan ibarət. Çox gözəl, səliqəli 2 otaqlı mənzildir. Daxil olduqda burada sağ tərəfdə yerləşir mənzilimizin qonaq otağı. 55 kvadratda 1 kvadratı 1300 manata satılır. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Qonaq otağından eyvana çıxış var. Burada sol tərəfdə yerləşir mənzilimizin yataq otağı. Tam mərkəzdədir. 8 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Burada sol tərəfdə mənzilimizin mətbəxi yerləşir. Suyu, qazı, işığı daim şəkildə çəkilib istifadə olunur. Yuxarıda havalandırma üçün yer nəzərdə tutulub görürsünüz. Birbaşa şaxtaya havalandırması var. Bir daha qeyd edirəm, 55 kvadratda 1 kvadratı 1300 manata. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Sağ tərəfdə isə mənzilimizin sanitar qovşağıdır. Geniş sanitar qovşağı var və ideal şəkildə təmir olunub. Çox gözəl bir yerdə yerləşir. Mənzillə bağlı əlavə nəsə sual olsa, məlumat almaq istəsəniz aşağıda əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Kanalımıza abunə olub, videonu bəyənib bizi izləməyi unutmayın. Hörmətli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bununla bağlı bizə müraciət edə bilərsiniz. Vaxtları bizə dediğiniz üçün çox sağ olun.